Moskvada Azərbaycanın turizm nümayəndəliyinin açılış mərasimi keçirilir. Nümayəndəliyin əsas məqsədi Azərbaycanın turizm imkanlarını Rusiyada daha geniş tanıtmaq və təbliğ etməkdir. İndi biz Moskvaya bağlanırıq. Ətraflı məlumatı Rusiya təmsilçimiz Zakir Musayev çatdıracaq. Zakir, buyurun, efirdəsiniz. Bəli, hər vaxtınız xeyirli ola. Moskvanın mərkəzi Tverskaya Yamskaya küçəsindəyik və burada məhz 1-ci Tverskaya Yamskaya 22 ünvanında Azərbaycan Turizm Bürosunun Rusiya nümayəndəliyi fəaliyyət göstərəcək və bugün Turizm Bürosunun açılışı olacaq. Nümayəndəliyin əsas məqsədi sizin də qeyd etdiyiniz kimi Azərbaycanın bütün turizm məhsullarını Rusiya ərazisində tanıtmaq və bu sahənin ekspertlərinin fikrincə Moskvanın tam mərkəzində Azərbaycan Turizm Bürosunun nümayəndəliyinin açılması ölkələrimiz arasında daha sıx və intensiv əməkdaşlıq əlaqələri qurmağa imkan verəcək. Çünki ölkələrimizin turizm inkişafı ilə bağlı müştərək planlar və layihələr var və bu intensiv iş ildən ilə də sürətləndirir. Ümumiyyətlə qeyd etmək yerinə düşər ki, Azərbaycan Turizm Agentliyinin də elə əsas məqsədi ölkəmizin turizm istiqaməti kimi beynəlxalq səviyyədə tanıtmaqdır və statistik göstəriciləri də diqqət etsək, görərik ki, Rusiyadan ölkəmizə gələn turistlərin sayında ciddi artım müşahidə olunur. Və artıq Azərbaycanın Moskvadakı bu turizm nümayəndəliyinə gələn və müraciət edən hər kəs Azərbaycanda mövcud olan sağlamlıq turizm obyektləri və müalicəvi kurortlar, dağ xizək mərkəzləri, eləcə də digər turizm məhsulları haqqında ətraflı məlumat ala bilər. Və artıq əvvəldə də qeyd etdiyim kimi Moskvanın mərkəzində yerləşən Azərbaycan Turizm Nümayəndəliyinin bugün rəsmi açılışı baş tutacaq. Açılışda Dövlət Turizm Agentliyinin sədrinin, Rusiya İqtisadi İnkişaf Nazirliyinin, Moskva Meriyasının nümayəndələrinin, dövlət qurumlarının, əməkdaşlarının, habelə ümumiyyətlə aparıcı turizm şirkətlərinin, nümayəndələrinin iştirakı nəzərdə tutulubdur. Biz də Astıvə Xəbər komandası olaraq açılışda iştirak edəcəyik və sözsüz ki, Astıvə Xəbərin növbəti buraxışlarında bu barədə ətraflı məlumat verməyə çalışacağıq. Hələlik isə söz yenidən sizlərdir. Təşəkkür edirik. Hörmətli tamaşaçılar, xatırladım ki, bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Zakir Musayev idi. Hələlik